Salam, hər vaxtınız xeyir olsun dəyərli kanalımın izləyiciləri. Xoş gördük sizləri. Mən Gülşən Eşmova. Bugün 1-ci sinif üzrə tapşırıq və çalışmaların izahını təqdim eləyəcəm. İzaha baxmazdan əvvəl birinci elə aşağı hissədə bəyənmə işarəsi var. Ona toxunun, bəyənin ki, bu izahları biz sizlər üçün ardıcıl şəkildə yerləşdirək, beləcə tapşırıqlardan xəbərdar olasınız. Bəli, birinci tapşırıqda söhbət nədən gedir? Kitabların cildlərinə baxın. Sizcə bu kitablarda nə haqqında məlumat verilib? Baxın, birinci kitabın cildində heyvanlar və quşlar qeyd olunub və şəkildən də aşkar şəkildə görünür ki, deməli qeyd edirik ki, bu kitab, birinci kitab heyvanlar və quşlar haqqındadır. Heyvanlar və quşların xüsusiyyətlərindən danışır. Sonra keçir meyvələr. İkinci kitabımız meyvələr haqqındadır. Burada da təbii ki, nədən söhbət gedəcək? Meyvələrin faydasından, ziyanından, hansı meyvənin hansı xüsusiyyəti var? Bax, bunlardan söhbət gedəcək. Sonra üçüncü kitabımız təhlükə kitabı. Burada da fikir verirsinizsə, qaydalardan, hansısa bir qaydalara əməl eləməyəndə baş verən nəticələrdən söhbət gedir. Bu belə. İndi keçdik bura. Deyir ki, təhlükə nədir? Təhlükə nədir kitabının müəllifi kimdir? Burada da qeyd olunub Toğrul Elgündür müəllif. Deməli, müəllif kimdir? Toğrul Elgün. İndi gəlin bir söz boğçasına da nəzər yetirək, C tapşırığına keçməzdən əvvəl. Söz boğçasında sözlərin mənasına baxaq. Burada cild söz yazılıb. Cild sözünün mənası o deməkdir ki, kitabın üz qabığı. Bir növ belə deyim ki, kitabın hər bir ayrıca hissəsi olur, hissələri olur daha doğrusu. Məsələn, bir cildlik kitablar olur, iki cildlik kitablar olur. Yəni, kitabın üz qabığı və yaxud kitabın hər bir ayrıca hissəsi. Bu cilddir. Sonra xilaskar qurtarıcı deməkdir. İnsanı təhlükədən, çətinlikdən xilas eləyən mənasını ifadə edir. Fəsil o deməkdir ki, kitabın bölmələrinin hər biri, birinci fəsil, ikinci fəsil bu mənada. Bir də var ki, ilin fəsilləri. O ilin də 4 fəsli var. Yaz, yay, payız, qış. Yəni, 2 mənada işlənə bilir fəsil sözü. Sonra müəllif sözü var. Müəllif sözü hər hansısa bir əsərin, kitabın, məqalənin yaradıcısı, yəni bu işin müəllifi bu deməkdir. İndi keçdik C tapşırığına. Deyir, təhlükə nədir kitabında? Verilmiş fəsillərin adlarını oxuyun və suallara cavab verin. Gəlin baxaq. Aşağıda verilib. Evdə təhlükə, yolda təhlükə, yadlar və biz, bir də yanğın. Görürsünüz, 4 dənə fəsildir. 1, 2, 3, 4. İndi deyir ki, kitabın neçə fəsli var? Kitabın 4 fəsli var. Buraya yazırsınız 4 fəsil. Sonra deyir, ikinci fəsil necə adlanır? İkinci fəsil, baxın, yolda təhlükə. İkinci fəsil deməli, yolda təhlükədir. Sonra deyir, üçüncü fəsildə nədən bəhs olunur? Üçüncü fəsildə yadlar və bizdən. Yəni, yadlarla olan münasibətdən, yadlara necə münasibət göstərməliyik, bundan danışılır. İndi keçdik bura. Deyir, aşağıdakı şəkillər təhlükə nədir kitabının hansı fəslinə aiddir? Nədir? Bu təbii ki, bax, olacaq bizim birinci fəslimizə. Yəni, evdə təhlükə. Bax, birinci evdə təhlükədir. Sonra ikinci nədir? İkinci, baxaq, yolda təhlükə. Bax, ikinci yolda təhlükədir. Üçüncü isə yadlar və bizdir. Deməli, üçünə də ad verdik. Keçdik bura. Şəkillər üzrə danışın. Deməli, şəkillər üzrə danışın deyir, baxaq. Özümüzdən danışacağıq. Tutaq ki, burada qeyd olunub. Deyir ki, Fərəh Güldərdir. Fikir verirsiniz, cümlənin sonunda nöqtə qoyub. Nöqtə qoyub, ümumiyyətcə bitən cümlələrdə, yəni, tutaq ki, mənim adım Gülşəndir, nöqtə. Böyük hərflə qeyd olunur. Yəni, bunlara diqqət yetirməliyik. İndi deməli, burada bir nümunə verir ki, məsələn, Fərəh Güldərdir və yaxud siz də deyə bilərsiniz ki, Səbinə bağçadan gül dərirdi. Belə də demək olar. Sonra, məsələn, Həsən balıq tutur. Sənan ocaq qalıyır. Yəni, bu tip cümlələr qurmaq olar. Sonra keçək bura. Mətni oxuyun, suallara cavab verin. Gəlin mətnimizə baxaq. Mətnimizin adı Şüşə. Ayxan su içmək istədi. Su şüşəsi əlindən düşdü. Şüşə qırıntıları ətrafa dağıldı. Deyir, sizcə bu hadisə hansı təhlükələr yarada bilər? Təbii ki, şüşə Ayxanın əlinə bata bilər, onu zədələyə bilər, incidə bilər.
Bu suala bu cavab. Sonra deyir mətndə neçə cümlə var sayaq da. Nöqtə ilə bitənlər cümlələrimizdə bir cümlə, 2 cümlə, bir də 3 cümlə. 3 dənə cümləmiz var. Aha, keçək indi bu biri tapşırığımıza. Deyir ki, cümlələri oxuyun, şəkillərlə daha doğrusu uyğunlaşdırın. Mən uyğunlaşdıraq. Deməli, birincidə fikir verirsiniz. Deməli, uşaqdır, 2 uşaqdır, hansısa bir evdəki naqilə nə isə toxundurmaq istəyirlər. Axı onlara təhlükə yaradar, elektriklə oynayırlar da. Deməli, bu olacaq elektriklə oynamayın. 1-ə C. Sonra 2-də uşaq görürsüz, qaz sobasına yaxın durur, orada nəsə bişir, onun üzərinə düşə bilər, onu yandıra bilər. Axı bəlkə isti bir şeydir. Yəni qaz sobasının üzərindəsə onsuz da istidir. Yəni təhlükədir bu da. Deməli, burada yazırıq A. Sonra bura baxırıq, deyir 3-cü şəkil. 3-cü şəkildə də yad adamlara qapı açmaq olmaz. Yəni yad adamlara qapı açmayın. Bu da belə. Keçdik bura. 4A tapşırığına. Deyir ki, hərfimiz də Y hərfidir. Baxın, Y hərfi. Bunu dəftərinizə köçürdəcəksiniz sözləri. Yardım, ayran, dayı, yallı. Bir növ belə deyil, sözün əvvəlində də Y verilib, sözün ortasında da, sözün sonunda da. Yəni Y-lar verilib. Aha, bunu dəftərə köçürdürsünüz. Böyük Y-nın yazılışı bu formadadır. Kiçik Y-nın yazılışı bu formadadır. İndi buna baxırıq. 4A tapşırığı. Bu tapşırıqda deyir ki, işarələrə aid olan cümlələri oxuyun. Hər bir təhlükə haqqında bildiklərinizi danışın. Baxaq. Həyətdə it var, yol təmir olunur. Bax, bu o deməkdir ki, yəni hansısa kimsə və yaxud hansısa bir yerlərdə bu şəkli qoyurlar ki, it var, ehtiyatlı olun. Yanınızda uşaq varsa əlindən tutun və yaxud uşaq özü tək gedirsə yavaş olsun, qaçmasın. Yəni həyətdə it var da, bu onu göstərirsiniz ki, ehtiyatlı olmaq lazımdır. Ehtiyatlı olun. Bir də bu var ki, yol təmir olunur. Yəni bu yoldan maşınla keçmək olmaz. Yolda təmir işləri gedir. Bu da onun göstəricisidir. Sonra keçdik bura. Deyir, şeiri oxuyun, suallara cavab verin. Gəlin şeirimizi oxuyaq. Dərsə gedən bir uşaq çıxdı biz üstə qaçaq. Uşaq, daha doğrusu sürüşdü birdən-birə, düşdü üz üstə yerə. Mirzə Ələkbər Sabirindir. İndi bizə deyir ki, suallara cavab ver. Uşaq hara gedirdi? Uşaq dərsə gedirdi. Hara gedəcək? Dərsə. Sonra nə üçün yıxıldı? Çünki bu sürüşkən idi. Sürüşdü və yıxıldı. Bu da belə. Keçək indi bura. Burada söz boğçası var. İstəyirəm bunları da sizə deyim ki, bu sözlərin də izahını biləsiniz. İşarənin mənası bir şeyi bildirmək, göstərmək üçün edilən hərəkətdir. Nişan və yaxud bu simvolla ola bilər. Bu işarənin mənası. Qadağan, yəni icazə verilməyən, icazə verilməmək, yəni bir növ rəsmi şəkildə qoyulan məhdudiyyətdə qadağan. Bir də var təmir, yəni zədələnmiş, köhnəlmiş və xarab olmuş bir şeyi yenidən düzəltmək, bərpa eləmək. Yəni zədələnib də tutaq ki, nəsə. Bu da bu mənanı ifadə eləyir. Keçdik indi söz boğçamızı daha doğrusu dedik. İndi bura baxırıq. Deyir, yolda hansı işarə olsaydı uşaq ehtiyatlı olar. Təbii ki, bu sürüşmə işarəsi olsaydı uşaq baxardı ki, hə, filan işarə var. Mən ehtiyatlı olmalıyam. Yəni bu işarə, B-ni seçirik. Burada da O hərfidir. O hərfi sözün əvvəlində gəlib. Baxın, sözün ortasında gəlib, sözün sonunda gəlib. Bunu da dəftərinizə köçürəcəksiniz. O ilə bağlı. Keçdik bura. C. Cümlələri oxuyun, təhlükə bildirən cümlələri köçürün. Baxaq. Balta itdi, ay yatdı, ot yandı, baba nar aldı. Balta itdi. Bu itidir, üzr istəyirəm. İtdi nə idi? Balta itidir. Balta itidir, bəli, təhlükəlidir. Yəni baltanın it olduğunu göstərir. Bir də ot yandı, bu da yanğın hadisəsinin olmasını göstərir. Bizdən də təhlükəni istəyirdi, bu ikisi olacaq. Keçdik bura, yaradıcı iş. Cümlələri oxuyun, həmin cümlələrə uyğun işarələr düşünün və şəkillərini çəkin. Velosiped sürmək olmaz. Neynəyəcəksiniz? Bir dənə velosiped şəkil çəkəcəksiniz, sonra üzərindən X qoyacaqsınız ki, yəni olmaz. Sonra qarşıda qatar yolu var, bir dənə qatar yolu şəkli çəkəcəksiniz. Ox qoyacaqsınız belə ki, yəni qarşıda qatar yolu var. Sonra zibli yerə atmayın, bir dənə şəkil çəkəcəksiniz. Tutaq ki, hansısa bir əşyanın və ya hansısa bir tutaq ki, bir salafan şəkli çəkirsiniz belə.
içərisində nələrsə bunun da üzərinə X qoyursunuz ki, yəni olmaz. Zibili yerə atmaq olmaz. Sonra bu da belə, bu tapşırığımızı da bu şəkildə həll eləyirik. Bu artıq yeni mətndir, bura keçmirik. Burada mətnimizi tamamladıq, bitdi. İnşallah növbəti başlığın izahını görmək istəyirsinizsə, bəyənib paylaşmağı unutmayın. Həmçinin bizim siniflər üzrə qruplarımız var. Onlara qoşula bilərsiniz. Əlaqə nömrəmiz 055 280 59 24-dür. Bu nömrəyə yazaraqdan bizim dərslərimizə yazıla bilərsiniz. Sizlər də qəşəng-qəşəng ev tapşırıqlarınızı həll edib məktəbə yollana bilərsiniz. Sağ olun.